Xarici İşlər Naziri Ceyhun Bayramov və onun Qırğızıstanlı həmkarı Ruslan Qazaqbayev arasında görüş baş tutub. Hər iki tərəfdən geniş tərkibli nümayəndə heyətlərinin iştirakı ilə keçirilən görüşdə Azərbaycan və Qırğızıstan arasında iki tərəfli əməkdaşlıq gündəliyinə daxil olan məsələlər, beynəlxalq təşkilat çərçivəsində əməkdaşlıq, habelə regional təhlükəsizlik məsələləri müzakirə edilib. Müzakirə əsnasında bir sıra məqamlar toxunuldu. 2021-ci ilin yanvar may ayları ərzində ticarət dövriyyəsi ötən ilin eyni dövrü ilə 65%-ə yaxın artım olmasına baxmayaraq mütləq rəqəmlərlə qarşılıqlı ticarət dövriyyəsinin hələ də kifayət qədər aşağı olması vurğulandı. Xüsusi olaraq nəqliyyat, tranzit kommunikasiyaların istifadə edilməsi və nəqliyyat logistika fəaliyyətinin koordinasiya edilməsi, Azərbaycan üzərindən keçən şərq-qərb dəhlizinin Qırğızıstan üçün maraqlı olmasını düşünürük. Müzakirə predmetli sahəsində ölkələrimizdə qida təhlükəsizliyi məsələsi, kənd təsərrüfatı sahəsində olan əməkdaşlıq, turizm sahəsinin hər iki ölkədə olan potensialı, bu baxımından ölkələrimiz arasında birbaşa reyslərin pandemiya ilə bağlı vəziyyət tam normallaşdıqdan sonra həmin birbaşa reyslərin bərpa edilməsi mövzusu təbii ki, bugün müzakirə mövzusu olmuşdur. Nazir Ruslan Qazaqbayev Qırğızıstan və Azərbaycan arasında tarixi bağlar və qardaşlıq münasibətlərini qeyd edərək, əlaqələrin iki tərəfli və çox tərəfli platformalarda uğurla inkişaf etdiyini vurğulayıb. Azərbaycanla münasibətlərə önəm verildiyini qeyd edən Qırğızıstan naziri iki tərəfli əlaqələrin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldilməsi marağını ifadə edib. Nazirlər həmçinin Ələt Azad İqtisadi Zonasına investorların cəlb edilməsi, habelə kənd təsərrüfatı, turizm, humanitar, mədəniyyət və təhsil sahələrində əməkdaşlıq perspektivlərini müzakirə ediblər. Görüşün sonunda nazirlər Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi və Qırğızıstan Respublikasının Xarici İşlər Nazirliyi arasında 2021-2022-ci illər üzrə əməkdaşlıq proqramı sənədini imzalayıblar.